Arxivinizi divandan qopardın, anabalayla yapışdırın. Sizin arxivinizde burada o divanın parçası qalacaq. Sənin arxiva şalvar almağa pulun yoxdur. Deməli belə, hal-hazırda baxıram, görürəm ki, iş vakansiyaları, nə bilim, 500 manat, 400 manat. Hər vaxtınız xeyir olsun, mən İsmail, Milyonaris kanalında sizin üçün maraqlı videolar çəkirəm. İnternetdən pul qazanmaq, insan düşüncəsi, insan faktorları, yəni insan ümumiyyətlə nəyə qadirdir. Dostlar, baxmaq istəyirsinizsə, zəhmət olmasa kanalıma bir nəzər yetirin, əgər yeni gəlmisənsə dostum. Bugünkü söhbət nədən gedir? Hal-hazırda mən baxdım internetdə aylıq maaşlar nədir uşaqlar. İstəyirəm ki, həmən aylıq maaşa uyğun hal-hazırda o maaşı 6-cı gün qazanacağıq. Onu göstərəcəm hal-hazırda, o heç. 400 manat, 500 manat, menedjer, 600 manat, menedjer, yəni menedjer. Menedjer bir sizdə nədir? Gəlir belə. Arada restorana zada da yenində görürsən də, ortada belə kostyumla biri gəzir. Özün vajn hesab edir, başa düşürsən belən üçünə. Mən də işləmişəm, amma indi qırağdan özümə baxanda deyirəm ki, sən çox da böyük bir şey deyilsən. Heç kimi təhqir eləmirəm uşaqlar. Heç kimi tənqid eləmirəm. Düzgün başa düşmək lazımdır məni. Nəyə görə deyirəm? Çünki 600 manata siz o boyda işi görürsünüz. O boyda ki ayda 600 manata. Bu da heç nəyə bəs eləmir təbii ki. Ona görə də uşaqlar başımızı işlədib. İndiki dövr qızıl dövrdür. Hansı ki Robert Kiyosaki deyir. İndiki dövr qızıl dövrdür. İndiki dövrdə gənclər pul qazana bilmirsə, deməli problem onların beynindədir. Yəni başlarını işlədə bilmirlər və pul qazana bilmirlər uşaqlar. Ona görə də dostlar, hal-hazırda biz o pulu qazanacağıq. 600 manat, yox, gəl 1000 manat qazanaq. Gəl 1000 manat qazanaq, hansı ki hal-hazırda gənclərin böyük bir arzusudur ki, ayda mən bir işə düzəlim, ayda 1000 manat pul alım və mənim həyatım bomba olacaq. Heç nə olmayacaq səndə. Yəni bu xəyalların hamısından mən keçmişəm. Mən hətta yadıma gəlir ki, 650 manatlıq işə düzələndə özümü çox böyük, vacib bir şey hiss edirdim ki, 650 manat maaş alıram. 650 manat maaş birinci ay mənə biraz gəl, ikinci aydan sonra gördüm ki, 650 manat da çatmır. Mümkün deyil, alınan şey deyil. Azərbaycanda normal yaşamaq üçün, sərbəst yaşamaq üçün, rahat yaşamaq üçün rahat ayda 3000 pul qazanmalısınız siz. Rahat 3000 AZN pul qazanmalısınız. Mən Bakıya görə deyirəm dostlar, indi rayonlarda ola bilər ki biraz aşağı olsun. Yenə də baxır sizin xərclərinizə, görəcəyiniz işə falan. Bunların hamısı faktorlardır və bunları nəzərə almaq lazımdır. Hal-hazırda biz keçid alacağıq və 1000 manat pul qazanmağa çalışacağıq. Özdə hansı gün? 6-cı gün. Dünənlər mən video çəkməli idim, 5-ci gün çəkmədim. Dedim biz bunu saxlayaq 6-cı günə. Gəl 6-cı gün həmən videonu çəkək, görək biz 6-cı gün insanların istirahət elədiyi və yaxud da ki istirahət deməzdim, çünki mən heç vaxt 6 bazar günləri harasa istirahətə getmirəm. Çünki nafiq mənə lazım deyil. Bir var yox adam olur, heç arada oturmağa yeri olmur, səs-küy olur. Ancaq mənim qanım qaralıb evə gələ bilərəm. Vəsə. İmkanlı insanlar, normal insanlar, yəni yaşamağı, sakit yaşamağı istəyən insanlar həmişə həftə içi gedirlər istirahət eləməyə. Nəyə görə həftə içi istirahət edirlər? Çünki həftə içi adi sıradan insanlar işdə olurlar, hər yer boşluq olur. Pulu olan insanlarsa gedirlər. Çünki onların qrafiki olmur. Başa düşürsünüz? Bir dənə söz var. Sevdiyiniz işlə məşğul olsanız siz ömür boyu işləməyəcəksiniz. Keçək biz monitor arxasına, görək o 1000 manatı, hansı ki sizin xəyalınızdadır ayda 1000 manat qazanmaq, onu biz 10 dəqiqəyə burada qazanaq. Siz də baxın. Demirəm ki hamınız bu işlə məşğul olmalısınız. Bu mənim məşğul olduğum işdir. Siz internetdə o qədər tema tapa bilərsiniz ki, o qədər işlər var ki bu dəqiqə internetdə. Daxrina, yəni daxrina. Özünüzü bəhanə eləməyin. Arxivinizi divandan qopardın, super kleylə yapışdırmısınız bilin. Bilmirəm neynirsiniz orada, nə qarsınız. Yox, qopardın, anabalayla yapışdırın. Arxivinizi divana qaldırın da hansısa Rizvan əziyyət çəkir, gecə yatmır, gündüz yatmır, nə bilim, Red Bull'dan basır kəlləyə ki, mən yatmayım, kofi içir, nə bilim nə. Mən uspivat eləməliyəm, çatdırmalıyam, başa düşürsünüz? Mənim rəqiblərim var. Rəqibim var sənin? Yoxdur. Heç mənim də rəqibim yoxdur. Mən özümə rəqib görmürəm. Çünki uşaqlar, siz həyatda nəyisə eləmək istəyirsinizsə, rəqiblərin başını buraxın. Öz işinizlə məşğul olun. Rəqib saymayın özü. Rəqib görsəz, so, o rəqib sizi yiyəcək. Sizin beyniniz ancaq rəqibdə olacaq. Rəqibin cibinə baxacaqsınız. Qaroçi, arxamızı qopardırıq o divandan. Lazım gəlsə eybi yox. Divanı rədd eləyirik. Çünki o divandan siz arxivinizi qopardanda sizin arxivinizdə burada o divanın parçası qalacaq və həmən parçayla bir müddət gəzməli olacaqsınız. Sənin arxiva şalvar almağa pulun yoxdur. Çünki sən gedəcəksən, bax bu iPhone, bax bu karopka, nədir bu? Sənin üçün karopkadır. Çünki sən bundan istifadə eləyə bilmirsən. Çünki sən bilmirsən bu nəyə qadirdir. Sən bunu almısan, girirsən TikTok-da ancaq o orasın burasın açıq qoyan xanımlara baxırsan. Özünü hörmət eləməyənlərə baxırsan. Hörmət eləyənlərə baxmırsan. Hörmət eləyənlərə giribsən, ağzına gələn şərhi yazırsan. Çünki sən hələ də arxan divandadır. Bizsə sənin arxan divanda ola-ola bax ki nə bu videoya. Mən girim orada 1000 manat qazanım, sən də bax ki
işinə. Gör günən oğlanlar necə pul qazanırlar. Yoxsa oturmusan orada ağlayırsan mənim üçün. Uşaqlar, bu sizin üçün Joski motivasiyadır. Mən sizi istəyib bunları deyirəm. Heç kimin xətrinə dəyməsin. Gəl Rizvan, gəl. Gəl biraz pul qazanaq, görək bunlar nədən danışırlar. Rizvan özün cırır pul qazanmaq üçün. Gecə gündüz yatmır, istəyir İsmail olsun. Kakoyta vəli böyrdən çıxır, deyir ki, sənə bəxtün gətirib. Get işinlə məşğul oluyor, bəxtün gətirib. Heç kimin bu dünyada bəxti gətirmir. Yuxarıda uğur əldə edən insanlar hamısı əziyyətdən çıxıb, zülümdən çıxıb. Cəngəri deyil. Kimin ağlı, intellekti üstündürsə, qabağa gedir. Kimin ağlı, intellekti üstün deyilsə, özgüvəni yoxdursa, qız bibi kimi zır-zır ağlayırsa, kişisiz, kişiyə yaraşmayan hərəkətdir. Kişi kimi hərəkət eləmək lazımdır, kişi kimi iş görmək lazımdır, pul qazanmaq lazımdır. Vso, getdi. Ya 1000 manatı qazanaq, bunların bir ayda xəyal elədiyim biz 10 dəqiqədə. Görək nə edirlər bunlar. Deməli, bəylər və xanımlar, keçdik biz monitorumuza. Ha, belə bir şey görürük biz burada. Hal-hazırda baxacaq biz 1000 manat cə dollar edir. Hardasa $600 pul eləyəcək. 1000 manat, 1000 AZM. Prosto göstərmək istəyirəm ki, sizə nə qədər eləyir. Buna bir dənə baxaq biz. $588. Deməli, biz $588 pul qazanmalıyıq hal-hazırda. Bizim balansımız 14978. 15500 olmalıdır balans burada. Düzdürmü? Biz hal-hazırda bu pulu qazanmalıyıq və mən videonu sürətləndirəcəm və sizə göstərəcəm ki, həmən pulu necə qazanırlar 10-15 dəqiqə içində uşaqlar. 10-15 dəqiqə gedəcək, sizin üçün az olacaq. Ona görə də dostlar, videonu bəyənirik, zəhmət olmasa sizin üçün əziyyət çəkirəm, göstərirəm. Gözünüzü açmaq istəyirəm bu dünyaya. İstəyirəm ki, hamınız yaxşı yaşayasınız, hamınız nə ilə isə məşğul olasınız, hamınızın sevdiyi bir peşə olsun və bu mənim peşəmdir dostlar. Mən bu ilə göstərirəm sizə. Sizsə interneti araşdırıb çoxlu peşələr tapa bilərsiniz. Həddindən artıq çox peşələr var hal-hazırda pul qazanmaq üçün. Ona görə də dostlar, videonu axıra qədər izləyirik, bəyənirik və şərhimizi yazırıq. Belə kontent sizə xoşdursa, motivasiya sizi yerinizdən qaldıracaq, həyata baxış bucağınızı dəyişəcək mövzular sizə maraqlıdırsa dostlar, mən tam güclə sizə kömək eləməyə hazıram uşaqlar. İndi isə keçək biz monitora. Bütün Instagram, Telegram, bu brokerin hamısının linkləri aşağıdadır. Nə lazımsa Instagramda mənə yazıb məlumat ala bilərsiniz. Biz isə getdik. Və dostlar, hal-hazırda bizim əməliyyatımızın bitməsinə 3 saniyə qalır və siz bir dənə balansa baxın. $16,802. $14,700-dən $16,802. Dostlar, biz istəyirdik burada 1000 manat qazanaq, amma kainat bizə daha çoxu verir. Az demişdik uşaqlar. Gəlin hesablayaq biz nə qədər bizdə oldu. $2,000, $3,400. 2 dəqiqə ərzində. 3 dəqiqə var mən buradayam. 2 dəqiqə. 5 dəqiqə. 5 dəqiqə ərzində. 5 dəqiqə ərzində. 5 dəqiqəyə siz özünüzü öldürürsüz 600 manat maaşa görə gedib hansısa adamın sözünü götürməyə. Bəsdir uşaqlar. Əgər sizə xoşdursa administrator işləmək. Gedin işləyin, amma deyinməyin. Yəni, administrator işləmək, ofisant işləmək qəbahət bir şey deyil. Mənim sözüm o adamlaradır ki, hansı ki, ofisant işləyir, administrator işləyir, fəhlə işləyir, deyinir. Prezident günahkardır, məmur günahkardır, ay nə bilim, polis günahkardır. Bəsdirin də. Bəsdirin, heç kim günahkar deyil. Sən haradasa xidmət edirsənsə, səndən böyük rütbəli adam varsa, o səni danlayırsa sənə sözdür. Onun vəzifə borcudur, onu eləməlidir. Çünki ona da elə eləyirlər.
Dünya piramida sistemidir. Hər hamıdan yuxarıda kimsə var. Başa düşürsüz? Ona görə də ya siz öz taksivizu, priusunuzu sakitcə sürürsüz, Tanrıya şükür eləyirsiniz, Allaha şükür eləyirsiniz və yaxud da ki, deyinirsinizsə, həyatınızda mütləq nəyəsə dəyişməlisiniz. Və mən sizə bunda uğurlar arzu edirəm. Nə suallarınız, istəkləriniz varsa, Instagramda yazırıq dostlar. Bütün sosial şəbəkələri də aşağıda saxlamışam. Videonu da bir dənə kişi kimi bəyənirik və yaxud da ki, xanım kimi normal bir şərh yazırıq, fikir bildiririk və videonu bəyənirik. Hər birinizə dostlar, paçka-paçka, belə paçka-paçka keş arzu edirəm. Növbəti videoda görüşmək ümidi ilə, hələlik.